Mən bir 5-10 dəqiqə bundan əvvəl iqtidarın konsulat yerlərinin birini tərk elədim. Minnətiyalı bağlayıbsan, onu çək qazanalım. Bilirsiniz ki, mən 2005-ci ildən həbsliyəm. Əvvəlcə dövlət çevrisinin cəhdə bəhan elədər. Onu Avropa İnsan Hakları Məhkəməsi ləğv etdi, Azərbaycan bunu icra eləmədi. Həbsimin başa çatmasına bir neçə həftə qalmış. Mənim cibimə narkotik qoyuldu, yaxud da qoydurdular və 7 il təkrar edirlər. Mən azadlığa çıxmamın əsas səbəbi demokratik qərbin və Amerikanın, Amerika Birləşmiş Ştatlarının rəhbərliyinin, kongresinin, Avropa Birliyinin və Avropa Şurasının təşəbbüsü olur. Məni İlham Əliyev azad etmək fikri yox idi. Mən belə qənaətə gəlmişdim ki, ömrümün sonuna qədər mən həbsdə qalacaq. Ancaq İlham Əliyev məcbur etdilər ki, məni azadlığa buraxsın. Ancaq görürsünüz, mən özümü azadlıqda hiss edə bilmirəm. Faktik olaraq məni kiçik bir həbsxanadan böyük həbsxanaya köçürdülər. Çünki Azərbaycan özü ilə böyük bir həbsxanadır. İndi prezident aparatının mirzələri humanizmdən danışacaqlar. Böyük humanistlik göstərilir, mən azadlığa buraxsın. Hansı humanistlikdən danışmaq olar ki, bu məmləkətdə polis serjantının gördüyü işi prezident görür. Vaxtı ilə kimisə şərriyib həbs eləmək istəyirlərsə, onun cibinə narkotik atırlar. İndi bunu ya eləyir, ya elətdirir, prezident eləyir. Hansı humanizmə danışmaq olar? Təbii ki, biz pres konferensiyada geniş görüşüb söhbət edəcəyik. Ətraflı suallarınıza cavab verəcəm. Burada mən qısa deyirəm, bu qədər yetər. Bir mən sadəcə bir şey demək istəyirəm. Demokratik qərb mənim minnətdarlıqla yad etdiyim və adını çəkdiyim böyük Amerika Birləşmiş Ştatlarının rəhbərliyi və kongresi Avropa mənim həbsxanadan çıxmaq üçün ayağımdakı qandallar açdı. Mən çox istəyərdim ki, Azərbaycan xalq mənim qolumdakı qandallar açsın və onu bu avtoritar rejimin zülmündən xilas etmək üçün mübarizəmi axıra qədər çatdırdım. Siyasi fəaliyyətiniz davam etdirəcəyiniz. Mən siyasətdən aranmamışam. Əli müəllim, Azərbaycanda qalacaqsınız mı? Heç yerə getmək fikrim. Dedilər ki, ailəniz artıq Azərbaycanı tərk eləyib baskılara görə. Mənim ailəm də, uşaqlarım da həmişə burada olub. Yəni, burada da qalır. Əli müəllim, belə bir məlumat var ki, 14 illik həbs müddətində bir dəfə də ailə üzvlərinizdən, həyat yoldaşınızdan görüşmürsünüz, danışmırsınız. Bəli, bu həbsxananın qaydaları var da. Mən burada biraz oğurların qanunlarına hörmət edəməlisən, burada elə şeyə yol verilmir. Mən nə nəvələrimlə, nə də ailə yoldaşlarımla görüşməmişəm. Ancaq bir neçə nəvər kişi xeyrat gəlib gedib mənə. Əli müəllim, keçmiş partiyadaşınız Maksim Musayev bu günlərdə deyilir ki, Əli İnsanov azad olsun, müxalifətə qoşulmayacaq. Nə deyə bilərsiniz? Bilirsiniz, mənim qoşulmam yaxşı sual verirsiniz. Çox maraqlı sual. Azərbaycan bir uçurumun dibindədir. Onu bu çirimdən xilas edə biləcək istənilən qüvvəyə mən dəstək verməyə hazıram. Ancaq hər şey Allahın əlindədir. Məlum deyil, mən mi qoşulacam, yoxsa onlar mənə qoşulacam.